Türkiye'nin cengine alan Kobani ile bağlı qanlı itirazlardan sonra Başnazir Əhməd Davudoğlu parlamente təhlükəsizliklə bağlı yeni tədbirlər paketini təqdim edib. Onun sözlerine göre Türkiye'nin Kobani IŞİD qruplaşmasına müdafiə etməsi tələbiyle küçələrə axışan kürdlərin təşkil elədiyi icazəsiz aksiyalarda 40'a yaxın insan ölüb. Ötən gün Suriyada IŞİD terrorçularına silah sursat, el qumbaraları, qumbaratanlarla dolu bağlamalar atan Birleşmiş Ştatlar bugün səhvini silahların mövqelerini aviyazərbələr indirməklə düzeltməyə çalışıb. Kürdlər üçün nəzərdə tutulan ama IŞİD'in əlinə keçən silahlar onların müqavimətini zəiflətməyib. Kürd peşmergələr IŞİD'in daha çox silah bağlaması ələ keçirə biləcəyini istisna etmir. Kobani'de isə hələ də qızğın döyüşlər gedir. Kobani ile bağlı qanlı etirazlardan sonra Türkiye'nin Başnaziri Əhməd Davudoğlu parlamentdə təhlükəsizliklə bağlı yeni tədbirlər paketini təqdim edib. Türkiye'nin Kobani IŞİD qruplaşmasına müdafiə etməsi tələbi ilə küçələrə axışan kürdlərin təşkil etdiyi etiraz aksiyalarında 40'a yaxın insan həlak olmuşdu. Bu hadisələri yenidən canlandırmaq istəyənlər varsa, agah olsunlar ki, dövlətin və hökumətin artıq onları yerinə otuzdurmaq səlahiyyəti var. Molotov kokteylini əlinizə aldığınız anda sərbəst toplaşma hüququ qüvvədən düşür. Və artıq zoraki etirazlar başlayıb deyə Davudoğlu qeyd edib. Yeni layihə etirazçını bir sutka nəzarətdə saxlamaq səlahiyyəti verir.